Danışıram ana milli mesele 125'te onun biri mənə. Yazmışam. Mənə yazmışsın. Mənə anayam. Kömək. Mənə yazmışsın. Ana mənə yazmışsın. Bilmirəm də hamısına yazmışsın. Ay bacı mən sağ ol. Ana. Ana. Adınız nədir? Məhəmməd Vakovu. Ay yazmışsın. Sizə də ana sizə də sözü verdim bu. Bizə də bu. Mən nə başım sənə. Qoy sözüm deyirsən. Tədbir mən keçirəm. Sən kimsən ki danış. Bizə də qoy sözüm. Sən ana şol da. Şövkət Məmmədov. Ay bacı. Gözətdim. Birinci mənə şəxsən məktub yazmısınız. Nə yazmamışam da mənə yazmışam. Ay bacım mənə yazmışsan. Ay bacım mənə yazmışsan. Bizə də Şövkət Məmmədov adında gör mənə. Bu 5 ildir ki məktub yazmışam. Qavuz məndə. 5 il yox, mən 1 il baxdım, 1 il 2 ay. Minaforu kəndində. 1 il 2 ay. Nə haqqında olduğunu bilmirəm. Hələ nə soruşuram ki, sənədlərə baxın görün. Mənə bu adam məktub gəlmir yoxsa yox, mənə bir iki saat məlumat verin. Bu bir. Ana indi deyirsiniz. Və mənə deyirsiniz ki, sizə yazmışam. Sonra deyir, sizə yazmamışam. Ay bacı, milli məclisdə. Sağ ol. Mən söz verirəm. Yenə də deyirəm. Bax, indi mən haqqımı tələb edirəm. Elə də, ana. Elə. Bax, mən milli məclisdə. Mənə yazmamışam. Bilirəm də, onu deyirəm. Ay sağ ol. Asad bəy, mənə yazmamışam. Niyə mənə cavab verən yoxdur? Mən başqasının nəvəzinə cavab verə bilmərəm. O kişinin nəvəzinə, yox, onun nəvəzinə cavab verə bilmərəm. Mənə deyilən sözə cavab verə bilərəm. Mənə yazmışsınız. Bəs mən nə etməliyəm? Ay bacım, mənə yazmışsınız. Milli məclis of ki deyə tapdı. Ay bacım. Eşdirəm. Eşdirəm. Dərdini deyil. Dərdini deyil bu dəqiqə deyil. Dərdini deyil. Mənim balamı öldürdüm. Bir il iki aydır öldürdüm. Kim öldürür? Bazı deyək kəndimizdə, həmkəndimizdə, Möhsümün ailəsində öldürdüm. Öz Elşadın, həmin baxın, mənim yeznəmin xalası, Elşadın xalası, mətanə, pul gücünə, bax mənim bu qızımın ölmüşü. Bu dəqiqə bilirəm, hadisəni, mənə məktub.